Veliş'in baş sponsoru Modern Hospital, sponsorlar Bella Yolcu Vasitələri və Biosens Şampunu. Salam, hər vaxtınız xeyirli olsun istəkli maşaçılar. Sağlı olsun növbəti buraxılışı efirdədir. Bugün ekran qarşısına xüsusilə valideynləri dəvət edirik. Çünki mövzumuz uşaq xəstəlikləri, onların yaradaca biləcək fəsadlar barəsində olacaq. Ona görə də ekranlara yaxın eləşin və diqqətiniz bizdə olsun. Və həmişə olduğu kimi, gelişimizə başlamamışdan əvvəl bir dənə sənizə çatdırmaq istəyirəm ki, siz sağlı olsun proqramına Modern Hospital'ın baş sponsoru ilə baxırsınız. Elə yeri gəlmişkən, nəzərinizə çatdırmaq istəyirəm ki, Modern Hospital'da fəaliyyət göstərən pediatrik xidmət 7 gün 24 saat sizin xidmətinizdədir. Gelişimizin növbəti sponsoru saç tökülməsi əleyhinə təbii vasitə olan Biosens saç şampunlarıdır. Hörmətli tamaşaçılar, siz Biosens saç şampunlarından istifadə etməklə əvvəla əmin olursunuz ki, bu əsl bitki tərkiblidir, yəni onun tərkibində heç bir kimyəvi maddə yoxdur və eləcə də sizin saçlarınızda tökülməyinə səbəb əgər hər hansı bir xəstəlik yoxdursa, əmin olun ki, saç kökləri möhkəmlənərək saç tökülməsinin qarşısı alınacaq və tökülmüş tüklərin yerinə isə yenilər çıxacaq. Verilişimizin digər sponsoru Bello yuyucu vasitələrdir. Bello yuyucu vasitələri əsl Azərbaycan məhsuldur və onun sizə təqdim etdiyi geniş çeşitli məhsulları xanımlarımızın gündəlik həyatında onlara çox-çox kömək edir. Əllərinizi Bello maya sabunları ilə yuyun. Dərinizə xoş ətir və mükəmməl təmizlik bəxş edin. Bello, təravəti hiss edin. Bugünkü verilişimiz bir sıra uşaq xəstəlikləri, xüsusilə infeksion xəstəliklər, bunların uşaqlara yoluxma yolları, əmələ gətirdiyi simptomlar, şikayətlər, bunlardan müdafiə və müalicəsi barəsində olacaq. Son zamanlar iqlimin qeyri-düzgün keçməyi, gah soyuqlu havanın, gah isti havanın ardıcıl olaraq bir-birini əvəz etməyi biz böyüklər qorunsaq da, amma körpələr, uşaqlar qorunmur. Çünki onların hələ soyuqdan, istidən qorunmaq üçün ağılları kəsmir. Bəzən valideyn unudur, isti paltar geyindirmir. Bəzən uşaq tərli olur, soyuğa verir. Bir sıra gözdən yayılan problemlər nəticədə uşaq orqanizminin zəifləməyinə və eləcə də bir sıra xəstəliklərin, xüsusilə də infeksion xəstəliklərin uşaq orqanizmində bərqərar olmağına və xəstəlik yaratmağına səbəb olur. Bugünkü mövzumuz da məhz bu problemin açıqlamasına həsr olunub. Təbii ki, bunu daha ətraflı sizə çatdırmaq üçün studiyamıza qonaqlar dəvət etmişik və mən böyük məmnuniyyətlə studiyamızın bugünkü qonaqlarını sizə təqdim etmək istəyirəm. Studiyamızın bugünkü qonaqları Modern Hospitalların həkim pediatrlarıdır. Sağda əyləşən xanım Bağırova Təranə, həkim pediatr və Qabil Mürsəlov. Türkiyədə uzman doktorumuz və həkim pediatr. Hər ikiniz studiyamıza xoş gəlmişsiniz. Çox sağ olun. Kimi havaların iqlimin dəyişməyi bir sıra xəstəliklərin, xüsusilə infeksion xəstəliklərin uşaqlarda artmağına səbəb olub. Tərənə xanım, bax, istərdim bizi hal-hazırda, yəqin ki, valideynlər izləyir. Çünki insan özünə də laqeyd yanaşsa, öz sağlamlığına, amma övladının sağlamlığına adətən laqeyd yanaşmır. Nəyin bahasına olursa olsun, övladının sağlamlığı hər bir valideyn üçün ümdədir. Bax, istərdim ilk olaraq bu infeksiyalar necə yoluxur? Hansı yollarla uşaq orqanizminə düşür ki, bax, bu barədə tamaşaçılarımızda məlumat olsun? Uşaq infeksiyaları orqanizmə adətən aşağıdakı yollarla daxil olur. Hava damcı yolu ilə, məişət kontakt yolu ilə və qida toksika infeksiyaları şəklində. Havaların dəyişməsinə əlaqədar olaraq, əsasən, havadamcı infeksiyaları daha aktual hal-hazırda daha aktualdır. Ümumiyyətlə, payız qış aylarında havadamcı infeksiyaları daha aktual olur, yay aylarında isə bağırsaq infeksiyaları daha aktual olur. Qeyd etdiyiniz kimi, havaların dəyişməsi həm də hələ tam inkişaf eləməmiş, immun sistemi tam formalaşmamış kiçik orqanizmə daxil olduqda orada xəstəliklərin yaranması üçün daha rahat şərait yaranır. Yəni, uşaq orqanizminə böyük orqanizminin kiçildilmiş forması kimi baxmaq olmaz.
Çünki uşaq orqanizmi böyüyən orqanizmdir. Onlarda hələ immunitet, limfoid toxuma tam inkişaf eləməyib. Ona görə də orqanizmə daxil olub böyüklərdə heç bir xəstəlik yaratmayan infeksiyalar uşaq orqanizmə daxil olduqda makroorqanizmlə qarşılıqlı əlaqədə olub onlarda daha tez xəstəliklərin yaranmasına səbəb olur. Bax, Tərəvən xanım, mən istərdim elə yeri gəlmişkən. Ümumiyyətlə, hər bir orqanizmin hər hansı bir xəstəlikdən müdafiə olunmağı üçün bir immun sistemi olmalıdır, düzdürmü? Uşaqların da özünə məxsus immun sistemi var. Lakin son zamanlar, yəni son 10 illiklərdə bu qida rasionunun dəyişməyi, süni qidaların təbii ana südü ilə əvəz olunmağı, çox güman ki, bu da nə qədər də ana südünə yaxın olsa belə, immun sistemi azaldır. Heç bir vaxt əvəz edə bilməz. Heç bir vaxt süni qidalar yəni ana südünə əvəz edə bilməz. İlk növbədə də bir çox infeksion xəstəliklərə qarşı anadan uşağa həm transplasentar, həm də ana südü vasitəsilə pasiv immunitet keçir ki, bu uşaqların 3 aya, bəzi xəstəliklərdən 6-9 aya qədər bu xəstəliklərə yoluxmamasına şərait yaradır. Bu, yəqin elə ona daha görədir ki, məsələn, babalarımız, nənələrimiz deyir ki, əvvəllər uşaqlar qışın oğlan çağında, qarın üstündə çılpaq gəzirdilər, heç bir şey olmurdu. İndi əynin də giyindirirsən, yanından bir yel keçən kimi soyuqlu. Ona görə ki, hal-hazırda ana südü ilə qidalanan uşaqların sayı getdikcə azalır. Buna əlaqədar olaraq pasiv immunitet ala bilmirlər uşaqlar. Daha uşağın yaşı nə qədər kiçik olarsa, onda yəni immunitetin formalaşması daha zəif olur. Ona görə də o anandan keçən o pasiv immunitetə ehtiyacı var. Çox sağ olun. Qabil doktor, bax bu mövzumuzu belə başlamışkən, mən istərdim hər biri bir kriteriyalarla yaxınlaşaq. Ümumiyyətlə, bax, uşaqlar yaş qrupuna görə, yəni körpə yaş, bağça devri, məktəb qabağı, məktəb devri və yaxud böyüdükcə, yetkinlik yaşına qədər. Ümumiyyətlə, bu yaş qrupu ilə əlaqədar olaraq infeksion xəstəliklərin bölgüsü var mı? Bəli, əlbəttə ki, yaş qruplarına görə uşaqlarda infeksion xəstəliklərin bölgüsü var. Əsasən, uşaqları da yaş qrupuna baxdığımız zaman birinci neonatal bir dönəmdir ki, ilk 28 günü, doğduqdan sonraki 28 günü alır. Bu 28 gündə, yəni neonatal dönəmdə əsasən uşaqlarda hansı infeksiyalar olur? Hamiləlik dönəminin son 3-cü trimestrində anadan qazanılmış infeksiyalar ola bilər və uşaq doğduqdan sonraki ilk 28 gündə təmas yolu ilə və ya hava damcı yolu ilə qazanmış infeksiyalar ola bilər. Bunlar arasında, məsələn, misallar üzərindən göstərmək istəyərdim. Anada toksoplazma infeksiyası varsa və ya sitomegalovirus daşıyıcısıdırsa və ya infeksiyası varsa, ilk doğan uşaqlarda bu infeksiyalar öz klinik simptomatikasını göstərə bilər. Simptomlar olaraq bu uşaqlarda nə ola bilər? Sarılıq əsas simptomlardan biridir. İlk 28 gündəki uşaqlardakı sarılıq hər zaman normal fizioloji sarılıq sayılmamalıdır. Altdakı səbəbləri araşdırılmalıdır. Əlbəttə ki, bunu ginekoloqlarımız daha yaxşı bilir. Ananın hamiləlik dönəmindəki izləmində toksoplazma serologiyalarına baxılmalıdır. Bunlar uşaqlardakı infeksiyalar üçün də əvvəlcədən bizə bilgi verməkdədir. Yeni doğan dönəmdə yenə infeksiyalar arasında dediyimiz kimi hava damcı yolu ilə qazanılan infeksiyalar vardır və bunların çoxu viral infeksiyalardır, viruslardır ki, respirator sinüsial virus infeksiyaları, parainfluenzalar, adenoviruslar bu viral infeksiyalardır. Əlbəttə ki, bakterial infeksiyalar da bu neonatal dönəmdə çox ola bilər. Bunlar da hansılardır? Əsasən qram negatif enterokoklar, yəni bağırsaq çöpləri, Escherichia coli dediyimiz infeksiyalardır. Və digər anadan normal doğum yolu ilə keçən infeksiyalardır ki, listeriyalar, listeria monositokinezis dediyimiz infeksiyalardır ki, normal yolda doğan uşaqlarda ananın vajinal yolunda infeksiyalar olduğu zaman ilk 28 gündə uşaqlarda bu infeksiyalar ola bilər. İkinci qrupa baxdığımız zaman uşaqlarda süt uşaqlıq dönəmi dediyimiz, süt əmən uşaqlıq dönəmi dediyimiz bir dönəmdir. Bu yaş qrupunda da yenə üst solunum yolu, üst tənəffüs yolu infeksiyaları və bağırsaq infeksiyaları uşaqlarda ən çox gördüyümüz ilk iki yeri tutmaqdadır. Yenə də burada hər zaman infeksiyalar, virus infeksiyaları birinci yeri tutur. İkinci yerdə bakterial infeksiyalardır. Sırasıyla gəldiyimiz zaman isə immun sistemi zəifləmiş və ya immun sistemini baskı altında tutan, müalicə alan uşaqlarda bəzi mantar infeksiyaları, yəni göbələk infeksiyaları da görə bilərik. Və fürsətçi orqanizmaların, əslində insan orqanizminin, insan florasında olan, bizimlə bərabər yaşayan mikrofloranın immun sistemi baskılandığı zaman, zəiflədiyi zaman
ortaya çıkan infeksiyalar olabilir. Oyun yaşı dönemindeki uşaklarda ise esasen bakteriyal infeksiyalar görülür. Bunlar da esasen toplumdan, yani cemiyetten kazanılan infeksiyalardır. Aynı zamanda gıda ile de, biraz önce de gıda ettiniz, gıda ile de geçen infeksiyalar vardır ki bunlara dikkate almak lazımdır. Mesela hepatit A virüs infeksiyası düzgün ortamda olmadığı zaman, yani düzgün gıdalanma düzgün olmadığı zaman, hava yoluyla değil de fekal oral yoluyla, yani hava damcı yoluyla uşaklara yolkabilir hepatit infeksiyaları. Ondan başka Brucella dediğimiz infeksiya grubudur ki bu da uşaklarda tehlikeli hastalıklara neden olabilir. Bütün tokmalar tutabilir Brucella. Bu da nereden geçir? Düzgün pişirilmemiş, tam pişirilmemiş gıdalardan veyahut evde hazırlanmış tutma diyelim turşulardan, pastörize edilmemiş sütlerden ve açıkta satılan çiğ peynirlerden. Ona göre de bu yaş grubunda bu şekilde gıdalanmaya dikkat etmemiz lazımdı. Büyük yaş grubunda ise, yani yeni yetmelik dövründe ise artık normal büyük insanlardan immün sistemi çok da farklanmıyor ve o vakte kadar artık immün sistem formalaştığı için infeksiyalara eğilim daha da azalmış durumdadır. Ve bakteriyel viral infeksiyalar büyük yaş grubunda da yine olabilir. Çok sağ olun. Ya, hakikaten bu yaş gruplarıyla alakadar olarak bu uşaqların da meyilliğini de qeyd etdiniz xüsusi. Bax, Tərəni xanım söhbətinin əvvəlində danışdı ki, bu infeksiyalar hansı yollarla uşaq orqanizminə keçir və xüsusilə və ən geniş və bugün bizim yaşadığımız fəslə xarakter olaran hava damcı infeksiyaları. Bax, Tərəni xanım, elə yeri gəlmişkən, hava damcı yolu ilə keçən xəstəliklərdən hansını qeyd edə bilərsiniz və bu xəstəliklər uşaq orqanizminə yoluxan kimi mi öz təsirini bildirir və yaxud bir neçə gün keçmək lazımdır? Məsələn, valideyn deyir ki, sonra uşaq xəstələnib, həkim soruşur, məsələn, soyuğa vermişsən, valla neçə gündür evdəyə. Amma demək ki, bunun infeksiyası bir həftə, 10 gün öncədən yadına düşür valideynin ki, məsələn, uşağıma soyuq dəyib. Ya bağçaya getmişdi, qaçmışdı, tərləmişdi və s. ilaxıra. Bax, bu barədə nə deyə bilərsiniz? Bütün infeksiyon xəstəliklərdə inkubasyon dövr dediyimiz gizli dövr olur. Bu dövr bir neçə saatdan tutmuş, məsələn, qida toksiko infeksiyalarında bir neçə saatdan tutmuş, bir neçə aya qədər, məsələn, virus hepatitlərində bir neçə aya qədər, yəni 30 gün bir davam edə bilər ki, buna, yəni inkubasyon dövr gizli dövrdür. Bu dövrdə xəstə orqanizm artıq xəstəliyin törəcisi ilə kontaktda olub, xəstəliyin törəcisi orqanizmdə var, amma heç bir klinik əlamətlər müşahidə olunmur. Bu dövrdən sonra prodromal dövr dediyimiz, yəni ümumi əlamətlərin daha çox üstünlük təşkil etdiyi dövr olur ki, bu dövrdə əsasən ümumi əlamətlər qeyd etdiyim kimi və müxtəlif infeksiyalarda ola bilər. Hər infeksiyaya xas olan, məsələn, elə xəstə infeksiyalar var ki, onlarda temperatur çox yüksək olur, baş ağrıları, titrətmə, ümumi əzginlik, yorğunluq, iştahanın pisləşməsi, bu kimi ümumi əlamətlər olur prodromal dövrdə. Və bu dövrdən sonra artıq xəstəliyin çəkilənmə dövrü, yəni hər bir xəstəliyə xas olan əlamətlər dövrü olur ki, bu dövrdə əsasən infeksiyon xəstəliklərin hər birinin çoxunun özünə xas patognomik əlamətləri olur. Məsələn, qızılcada əsasən səpki dövrü olur. Lakin qızılcanın erkən dövründə, prodromal dövründə səpkidən 1-2 gün əvvəl, yəni ona xas olan angina, qızılca anginası, sonra filatov koplik ləkələri dediyimiz yumşaq damaqda nekrotik xırda düyünlü nekrotik dəyişiklik. Məsələn, skarlatinanın özünə xas olan alovlu əsnək, morğa bənzər dil. Yəni hər bir xəstəliyin özünə xas əlamətləri meydana çıxır. Bu yəqin ki, bu tənəffüs sistemi ilə keçən infeksiyalar xüsusilə tənəffüs sistemi problemləri yaradır. Yəni bu hansı şikayətlərlə bax xəstələr, uşaqlar müraciət edir? Daha çox analar temperaturun yüksəlməsi, burundan bəzən selikli irindi ifrazatın axması, iştahanın zəifləməsi, əzginlik, yorğunluq əlamətləri ilə ilk dövrdə daha çox bu şikayətlərlə analar müraciət edirlər. Daha sonra xəstəliyin patognomik əlamətləri meydana çıxır. Bax, elə yeri gəlmişkən o burun axıntıları ilə. Məsələn, bir çox uşaqlar görürsən ki, elə bax, nə vaxt baxırsan burun axır. Və valideyninə də soruşursan ki, bu uşaq xəstədir mi, həkimə görsətmirsən mi?
deyirək ki, o uşağın adətidir, həmişə burun axır. Bax, buna nə açıqlama verə bilərsiniz? Bu adətim, normaldır mı? Valideyn bunu normal mı qəbul eləməlidir? Yoxsa bunun üzərinə normal düşməlidir? Deyil, bəli, üzərinə düşməlidir. Yəqin ki, belə uşaqlarda adətən reinfeksiyalar, yəni təkrar yoluxmalar, uşağın immuniteti zəif olur adətən. Uşaqlar ya müalicə almırlar və ya da axıra qədər müalicə almırlar. Təkrar sağalmamış, yenə kollektivə gedirlər, yenə xəstə uşaqlarla kontakt olurlar və reinfeksiyalar müşahidə Bax, olunur. Bu xəstəliklər tam müalicə olunmazsa hansı problemlərlə nəticələnə bilər? Xəstəliklər tam müalicə olunmadıqda yuxarı tənəffüs yollarının xroniki xəstəliklərinə, yəni getdikcə bronxit, pnevmoniya və daha ağır hallarda obstruktiv bronxit və yaxud da ki bronxial astma kimi daha çətin müalicə olunan ağır xəstəliklərin gətirib çıxara bilər. Yəni bu da ki uşaq böyüyəndən sonra bəli, artıq bir qalıq bir xəstəlik bəli, kimi qalıq uşaqlıqdan yadigar. Uşaqlıqda mən deməzdim, valideynin məsuliyyətsizliyindən yadigar bir xəstəlik qazanmış olur. Çox sağ olun. Qabil doktor, Tərəni xan bu yaxı qeyd etdi ki, bəzi infeksiyalarda sidik ifrazat sistemi vasitəsilə yayılır və bu sistemin xəstəliklərinə gətirib çıxara bilir. Yəni, sidik yollarının infeksiyaları didikdə, bax, bizi izləyən tamaşaçı nəyi düşünsün, nəyi başa düşsün? Uşaq hansı problemlə gələndə düşünsün ki, bunun sidik yollarında problem var? Sidik yolu infeksiyaları ümumiyyətlə üst tənəffüs yolu, alt tənəffüs yolu infeksiyalarından sonra uşaqlıq yaş qrubunda ikinci sırada yer alan infeksiyalardır. Ciddiyə alınmalıdır, ona görə ki ağırlaşmaları çox ağır fəsadlara nədən ola bilər, səbəb ola bilər. Ən pis, yəni ən xoşumuza gəlməyən ağırlaşması isə həyatın ikinci, üçüncü dekadından, yəni 20-30-lu yaşlardan sonra olan xroniki böbrək çatışmazlığı əmələ gətirə bilər. Sidik yolu infeksiyalarının əsas şikayət simptomatikası sidiyə gedəməmə, sidiyə çıxarkən yanma hissinin olması. Əlbəttə ki, bunu özü şikayətini söyləyə bilən uşaqlar üçün söyləyirəm. Yəni sidiyə keçərkən yanma, sidikdən pis iyin gəlməsi, sidikdə qan görülməsi, yan ağrıları, böbrək ağrıları, yəni yan ağrıları, uşaqlar yan ağrılarına şikayətlənir. Bel ağrıları, bəli. Və ya uşağın bezində, yəni açdığımız zaman kristalların görünməsi, bezi açdığımız zaman pis iyin və ya tünt sidiyin görülməsi. Bunlar sidik yolu infeksiyalarının simptomları ola bilər. Kiçik yaş qrubunda isə əsasən sidik yolu infeksiyalarının ayrıcı diaqnostikasını hərarəti yüksək olan uşaqların ümumi sidik analizinə baxaraq müəyyən edirik. Çünki dediyim kimi, başlıca yaş qrubunda olan uşaqlarda infeksiyaların ayrıcı diaqnostikasını etmək üçün düzgün, ayrıntılı bir fiziki müayinə etmək lazımdır və əlbəttə ki, laboratoriya dəstəyi bizə lazım olur. Ümumi sidik analizi ilə və sidiyin əkilməsi ilə sidik yolu infeksiyalarını diaqnozunu qoya bilirik. Çox üzr istəyirəm. Söhbətimizə kiçik ara vermək məcburiyyətindəyik. Çünki sırada reklam fasiləmiz var. Reklamları izləyək, sonra söhbətimizi davam etdirərik. Eyni zamanda sidik yolu infeksiyaları nədən önəmlidir? Çünki 1 yaşın altında, özəlliklə de 6 ayın altında uşaqlarda sidik yolu infeksiyaları hematogen yola, yəni qan yolu ilə ümumi sistemə, qan sisteminə keçərək yayğın infeksiyalara, sepsisə səbəb ola bilər. Bu səbəbdən də 6 ayın altında, özəlliklə balaca uşaqlarda hərarətin yüksəldiyi zaman anaların mütləqə həkimə uşaqlarını götürməsini təvsiyə edirəm. Çünki hər zaman temperatur viral infeksiyalardan, virus infeksiyalarından olmur. Bakteriyal infeksiyalarda çox ciddi şəkildə fəsadlara səbəb ola bilər. Ona görə də özəlliklə balaca uşaqlarda bunu ciddi şəkildə diqqət etmək lazımdır. Eyni zamanda uşaqlıq yaş qrubunda qızlar və oğlanlar arasında sidik yolu infeksiyalarında bir oynama gözlənir. Yəni bu nədir? Bir ilk doğduğu dönəmdə oğlan uşaqlarında sidik yolu infeksiyaları qızlara görə daha çox rast gəlinir. Bu, sünnət dərsi ilə əlaqədar bir şeydir. Burada bildiyimiz bir mikrob vardır, proteus dediyimiz bir mikroorqanizma vardır. Sünnət dərsinin altında daimi flora şəklində yaşamaqdadır orada və oğlan uşaqlarında sıx-sıx sidik yolu infeksiyalarına səbəb olur. 1-2-3 yaşından sonra isə tam tərsi, qızlarda sidik yolu infeksiyaları daha çox olur, oğlanlarda isə sidik yolu infeksiyaları gedərək azalmağa başlayır. Bəzi valideynlər hətta hər zaman bunu soruşurlar, sünnətin sidik yolu infeksiyalarından qorunmaqda faydası varmı? Bu artıq ispatlanmış bir şeydir, əlbəttə faydası var. Sünnətin sidik yolu infeksiyalarının sayını azaltmada, ağırlığını, fəsadlarını azaltmada çox böyük önəmi var, bu olunmalıdır.
Bir de buradan valideynlere seslenmek istedim. Sidik yolu infeksiyası diagnozu alan her uşağın hiç olmasa bir defa böbrek ve sidik yollarından ultrason muayene olunmağı gerekir. Bu da ne üçündür? Çünkü uşaqlıq yaş grubunda sidik yolu infeksiyaları böbrek anomaliyaları, böbreğin anadan gelme kusurları veya böbrek yollarının anadan gelme kusurları olduğu zaman daha çok rast gelinir. Ona göre de böbrek anomaliyalarını, sidik yolu, sidik axarı darlıqlarını mutlaka ultrason muayenesiyle dışlanması lazımdır. Bunu da ailelere tavsiye edirəm. Yani sidik yolu infeksiyaları olan uşaqlarda mutlaka ve mutlaka en azından bir dəfə düzgün bir şekilde ultrason muayenesinin yapılmasına fayda vardır. Bax, bəzi valideynlerimiz yəqin ki imkanları çatmır, yoxsa sual verərdilər. Doktor, hansı yaşında, hansı ayında, neçə günündə uşağı sünnet etmək daha məsləhətdir? Bəziləri deyir ki, bir aya qədər eləyim. Bəziləri deyir, qoy böyüsün, 4-5 yaş olsun eləyək. Bax, mən istərdim, bax, bu fikrə münasibətinizi bildirəsiniz. Eğer sidik yolları infeksiyaları bir uşaqda sıx sıx olursa, yani il içinde 3 ve 4'ün üzerinde sidik yolu infeksiyası olursa, sünnet mecburi şekilde diagnostik değil, yani profilaktik amaçlı tibbi məqsəd ilə sünnet edilməlidir mütləq. Ancaq yaş grubunda sünnetin olunma yaşına geldiğimiz zaman bir yaşın altında sünnetin mutlaka etmekte fayda var. Yani bir yaşa kadar. Bir yaşa kadar etmekte fayda var. Ancak dediğim gibi eğer uşaq sağlıklıdırsa ve bir yaşının üzerine keçibse, mümkün kadar sünneti uşağın sünnet olduğunu bildiği yaşa da tutmakta fayda vardır. Yani korku stresi olmamalıdır uşaqda. Son vaxtlar uşaq bezleri müxtəlif çeşitli. Adlarını çekmirəm. Körpələrə bəzən 3 yaşına kadar, 4 yaşına kadar analar geyindirirlər, takırlar. Bu uşaq bezlerinin sidik yolu infeksiyalarının keçməyində bir rolu var mı? İstər müsbət, istər mənfi. Bu barədə nə deyə bilərsiniz? Uşaq bezlerinin sidik yolu infeksiyalarının keçməsində bir rolu, elbette ki bunun cevabını bilimsel olarak, tibbi olarak cevabını vermem için belə bir çalışmanın olması lazımdır. Yani belə bir tibbi bir çalışma olmadığı için buna net bir şekilde cevap veremeyeceğim. Ancak bezler elbette ki uşaqlarda, yani bunun başka yolu yoktur. Bezleri istifadə edirik pediatrik olarak, biz de öneririk. Bütün dünyada bu şekilde istifadə olunur. Doğru söylüyorsunuz. Belki de artışında bir rolu olabilir. Ancak bunun dəqiq bir cevabını vermek için belə bir çalışmanın olunmasında fayda vardır. Belki de onun vaxtını keçirdikdə, bəzən analar, mesela ben tanıdığım analar var ki, bu uşaq bezlerin, bu bir dəfəlikdir də, düzdür mü? Bəli. Sidiklə doldusa bu tullanıb. Bəli, 6-8 saatdan bir dəyişdirilməlidir. Amma onu yuyurlar, asırlar, yox, əlbəttə qurudurlar, təzdən geyindirirlər. Və yaxud uşaq pump bezlərinin içərisinə bir əski qoyurlar. O əski istandısa açırlar, onu yuyurlar, asırlar ipdən. Yəni belə görmüşəm. Bu gücür istifadə düzgün bu, yəqin ki, 6-8 saatdan bir dəyişdirilməlidir. Bəli. Çox sağ olun. Tərəxəm, her bir xəstəliyin, bax qeyd etdik, tənəffüs sistemi ilə yayılan infeksiyalar, Qabil doktor da çox gözəl ayrıntılı sidik yollarından gedən infeksiyalar barəsində danışdı. İstərdim, qısa da olsa bir qida qeyd etdiniz ki, qida vasitəsilə keçən infeksiyalar, düzdür, Qabil doktor ona toxundu. Bax, bugünkü gündə bizim Azərbaycanın, bizim xalqımızın, bizim valideynlərin problemi nədir bu qida infeksiyalarının keçməyində? İlk növbədə qida infeksiyalarının keçməyində dediyimiz kimi əsasən məişət kontakt və ya da təmas yolu böyük rol oynayır və adından göründüyü kimi burada birinci şərt gigiyenaya əməl eləməkdir. Və məsələn uşaq adətən hal-hazırda stafilokok infeksiyası çox geniş yayılıb. Stafilokok infeksiyasının ən çox sevdiyi mühit südlü mühitlərdir. Uşaqlar adətən analar kimi uşağı qidalandırdıqdan sonra təmiz bu uşaq qidalandırılan butulkalar təmiz yuyulmur, bir dəfə yaxalayıb qoyurlar. Bu düzgün deyil. Çünki stafilokoklar o mühitdə, südlü mühitlərdə və yaxud da ki tort, sonra kremli mühitlərdə daha çox yaşayırlar, çoxalırlar, artırlar və bu cür düzgün gigiyenik qaydalara düzgün əməl olunmayanda, qablar düzgün yuyulmayanda, istifadə olunan əşyalar düzgün təmizlənməyəndə onda uşaqlara həmin məişət kontakt yolu ilə müxtəlif infeksiyaların keçmə ehtimalı yüksəlir. Düzdür, hal-hazırda qış payız aylarında bağırsaq infeksiyaları çox rast gəlinmir. Əsasən şərt patogen infeksiyalar burada daha çox oynayır, rol oynayır və bir də rotavirus infeksiyalar daha çox rol oynayır diareyaların inkişafında qış aylarında. Amma yay aylarında əsasən bağırsaq infeksiyaları yəni hər bir valideyn
övladının yediği qidanın təmizliyinə, təbiliyinə, istifadə olunan əşyaların təmizliyinə, onun uşaq üçün ayrıca olmalıdır, gigiyenik qaydalara əməl olunmalıdır, təmiz yuyulmalıdır. Bir dəfəli istifadə olunan əşyalar varsa, o ancaq bir dəfəli istifadə olunmalıdır. Çox sağ olun. Qabil doktor, hər bir xəstəlikdə olduğu kimi uşaq infeksiyalarında da erkən diagnostika və müalicə var. Bax, mümkünsə bu barədə ayrıntılı danışaq. Uşaq infeksiyalarındakı diagnostika əvvəla ailə ilə yaxşı bir söhbət etmək lazımdır. Yəni, xəstəliyin anamnezinin alınması lazımdır. Çünki xəstəliyin anamnezi uşaq infeksiyalarının diagnostikasının 50%-ni təşkil edir. Diğer 30%-ni bizim fiziki müayinəmiz, diğer 20%-ni isə laboratoriya ilə biz xəstəliyin diagnostikasını qoya bilirik. Yəni burada əsas anamnezdir. Uşağın qidalanması, uşağın böyüdüyü sosial ortam, yəni sosial fəaliyyəti, uşağın ətrafında olan indeks xəstələrin olması, məsələn üçün tuberkuloz, vərəm xəstəliyi. Əgər ailədə bir vərəm xəstəliyi varsa və biz nə qədər də müayinə etsək, xəstə bizə öksürük şikayəti ilə gəlmişsə, ancaq bu ailədə vərəm xəstəliyi olan insanın olduğunu bilmədiyimiz zaman bunun diaqnostikası çox böyük bir zaman alır. Fərqli yerlərə gedirik, fərqli analizlər, fərqli laboratoriyalara başvururuq. Ona görə də anamnez çox önəmlidir. Ailə ilə danışmaq çox önəmlidir. Diaqnostikada ondan başqa dediyimiz kimi üst solunum yolu infeksiyalarında sürüntülər ala bilirik. Ancaq bunlar yenə də akademik xarakteri daşıyır. Yəni virus infeksiyalarında sürüntüyü alıb yaxmaları alıb bunun diaqnozunu, hansı virus olduğunu qoymanın bir əhəmiyyəti olmur. Çünki virus infeksiyalarının ortalama müalicə metodikası hamısı eynidir. Dəstək və simptomatik müalicə. Bakterial infeksiyalarda, yenə üst solunum yolu, alt solunum yolu infeksiyalarında isə şikayətlərə əsas diqqət edirik. Vücud istilik, hərarətin yüksək olması, limf vəzlərində böyümə, öksürük, nəfəs alarkən ağciyər auskultasiyası, bu bizə çox böyük diaqnostik əhəmiyyət verir. Ön-arxa ağciyərlərin qrafisi, rentgen qrafiyası, yenə də üst solunum yolu və alt tənəffüs yollarının diaqnostikasında bizə çox faydalı bilgilər verir. Mədə bağırsaq sistemi infeksiyalarının diaqnostikasında isə dediyimiz kimi yenə bir çox virus infeksiyalarıdır. Virusların adını qoyanmırıq, ancaq simptomatikasına, müayinə bulğularımıza, müayinə simptom dəyərləndirməmizə görə diaqnozunu qoya bilirik. Yenə də viruslarda, yenə də müalicə metodikasında çox antibakterial müalicə metodikası istifadə etmirik. Yəni, uşaqlarda çox yüksək hərarət yoxdursa, baxın, isalla gələn bir çox xəstə populyasiyası vardır ki, antibiotik bir çox qrubunun antibiotik istifadə edildiyini gördük hal-hazırda. Yəni, burada əsas məqsəd uşağın isalının gün içində nə qədər təkrarlaması, vücud hərarətinin 38 dərəcə yarımın üzərində olması, nəcisin köpüklü, pis iyili, yaşıl rəngli olması, bu mədə bağırsaq infeksiyaları üçün danışıram. Bu simptomların olmadığı zaman bakterial infeksiyaları çox da düşünmürük biz. Və ya nəcisdə qanın olması, dizenteri bulğusudur bu. Yəni bunlar olmadığı təqdirdə biz çox da bakterial infeksiyaları düşünmürük. O yüzden bağırsaq florasını xarab etmənin bir anlamı yoxdur və antibiotiklərlə müalicənin bir faydası yoxdur. Ancaq ailələrə əgər bir pediatr tərəfindən xəstə müayinə edilmişsə və bakterial bir infeksiya olmuşsa və antibiotik müalicəsi tövsiyə olunmuşsa, ailələrə də buradan bir mesajım var. Yəni mütləqə tedavini, yəni müalicəni tamamını alsınlar. Çünki əgər bir uşaq həkimi, pediatr mikrobik bir, bakterial bir infeksiyadan şübhələnmişsə və antibiotiyi həqiqətən də tövsiyə etmişsə, bu həqiqətən də gərəklidir demək ki. Çünki bu əsas bir problemdir, antibiotiklər. Bəzən xəstələr antibiotik istəyir, bəzən isə istəmir. Buradan onu söylemek istedim ki, antibiotik həkimin qərarı ilə yazılır. Lazımlı olduğu zaman, yazdığımız zaman həqiqətən də o sürəni 7 günlük, 10 günlük, 14 günlük müalicəni mütləq almaları lazımdır. Əgər antibiotik yazmırsaq, demək ki, antibiotik lazım deyil. Bəzən aptekdən gedib özləri antibiotik alıb içirlər. Yəni bunlar səhvdir. Həkimin diaqnozuna görə, müalicə metodikasına görə rəayət etməklərində fayda var. Biraz əvvəl də qida bağırsaq infeksiyaları ilə əlaqədar bir şey söylədiniz də, mən də bir qeyd etmək istəyirəm, bir şey vurgulamaq istəyirəm. Bəzən analar, valideynlər bunları bilmirlər. Bilmədikləri üçün bu infeksiyalarla qarşı-qarşıya gəlirlər.
Yay aylarında ben çok hayal ederim. Yani açıkta satılan dondurmaları yemesinler. Açıkta satılan dondurmalar çiğ yumurtalardan hazırlanmıştır ve salmonella riski vardır. Mesela infeksiyalarda esas korunmadır. Korunmanı bilmedikleri için infeksiyalarla gelirler. Açıkta satılan dönerlerdeki göğertileri yemesinler. Mesela 1 yaşına kadar uşaqlarda bal icazə verilmir. Bu neden icazə verilmir? Botulizm riski var. Bal botulizm toksini için, botulizm bakteriyası için mənbəyidir, yani yaşam mənbəyidir. Ona göre de 1 yaşında uşaqlara bal vermesinler. Yani balın uşaqlarda verilme yaşı 1 yaş ve üzeri. Amerikan Pediatriya Akademiyası bunu bu şekilde kabul edir. Yine dediğim gibi qidalarda dikkatli olsunlar. Mesela etrafta hepatit A virüsleri, botulizm, salmonella bu şekilde infeksiyalar fəqan edir. Yani bundan, buna yaxalanmamak için bundan korunmak lazım. Korunduktan sonra çok çetin olur çünkü. Elbette. En güzel müalicə profilaktikadır. Profilaktikasıdır. Yani kütləvi. Profilaktika həm kütləvi xarakter daşıyır. Eləcə də bu xəstəliyə yoluxmadan. Bəli, spesifik immunoprofilaktika var və bir də qeyri-spesifik. Tərəni xanım, peyvəndlərə toxunmaq istəyirəm. Bir sıra xəstəliklər var ki, bunların əvvəlcədən uşaqların bəlli bir aylarında, bəlli bir yaşlarında, bəlli bir xəstəliklərə qarşı peyvəndlər olur. Bax, bu barədə istərdim biraz danışaq. Bir çox infeksiyon xəstəliklərinin qeyd etdiyiniz kimi profilaktikasında hal-hazırda ən geniş yayılmış üsul vaksina profilaktikadır. Ki, ölkəmizdə qəbul olunmuş kalendara əsasən müəyyən yaşlarda uşaqlara vaksina profilaktika həyata keçirilir. Vaksina profilaktikada həm, yəni, adətən son vaxtlar xalq arasında bunların əlavə təsirləri, vaksina profilaktikadan sonra olan müxtəlif reaksiyalar valideynləri qorxudur. Ona görə də valideynlər çox imtina edirlər vaksina profilaktikadan. Ancaq ki, düzgün, yəni əks göstərişləri nəzərə alınmaqla aparılan və keyfiyyətli preparatlarla aparılan vaksina profilaktika uşaq üçün çox böyük əhəmiyyətə malikdir. Uşaq bu hansı xəstəliklərə qarşı peyvənd alıbsa, o xəstəlikləri ya yüngül keçirdir və yaxud da heç keçirtmirlər. Ölkəmizdə qəbul olunmuş kalendara əsasən uşaq deməli ilk 12 saat ərzində virus hepatiti B-yə qarşı peyvənd alır. 4-7 gün ərzində VEP dediyimiz vərəm əleyhinə peyvənd alır. 2-3-4 aylarında sağlam uşaqlardan söhbət gedir. Sözsüz ki, əks göstərişlər nəzərə alınmalıdır. 2-3-4 aylarında difteriya, göyüskürək, tetanus əleyhinə, polimiyelit əleyhinə və son zamanlar kalendara daxil olunub hemofilus influenza B tipli deməli, mikrobların əleyhinə peyvənd alır. 3 deməli 1 yaşında, yəni 12 ayında, 12-15 ay arası uşaqlar qızılca, məxmərək və epidemik parotit əleyhinə peyvənd alırlar. Akadeisin deməli revaksinasiyası 1 il 2 ay fasilədən sonra 18 ayında təkrar olunmalıdır və bir də 6 yaşında, yəni məktəb önü dövrdə Adeis dediyimiz, yəni göyüskürək komponenti olmadan Adeis dediyimiz peyvəndlə yenidən revaksinasiya olunur. Qızılca, parotit, məxmərək peyvəndi yenə də 6 yaşında revaksinasiya olunmalıdır. Ölkəmizdə qəbul olunmuş peyvənd kalendarı bu cürdür. Və əks göstərişlər nəzərə alınarsa, yəni istər allergik uşaqlar olsun, bu saydığım peyvəndlərə daimi əks göstəriş demək olar ki, ancaq ilkin immunodefisit vəziyyətlərdir. Müvəqqət əks göstərişlər çoxdur ki, bunlar deməli xəstəlik, hər bir xəstəlik müalicə olunmaqla və yaxud da ki, məsələn, uşaq əgər allergik xəstədirsə, ona daimi əks göstəriş yoxdur. Sadəcə olaraq uşağa individual yanaşmaq və peyvəndin vaxtını düzgün seçmək. Məsələn, əgər polinozlara qarşı allergiyası varsa, payız-qış aylarında, yəni allergiyanın daha az təsadüf olunduğu aylarda və bir də profilaktika aparmaqla, yəni desensibiz edici profilaktika aparmaqla peyvəndlər aparmaq olar. Tərəni xanım, üzr istəyirəm. Söhbətimizə bir kiçik ara vermək məcburiyyətindəyik. Çünki həm sponsorlarımızı təqdim etməliyik, eləcə də reklam fasiləmiz var. Hörmətli tamaşaçılar, verilişimizin baş sponsoru Modern Hospital'dır. Modern Hospital, modern texnologiyalar tam təchiz olunmuş modern bir klinikadır. Modern Hospital'dan yeni endirim aksiyası. 70 yaşdan böyük vətəndaşlar, əlillər və təqayüddə olanlar, məcburi köçkünlər, şəhid ailələri, təhsil və tibb işçilərinə, həkim konsultasiyalara, eləcə də bütün laborator və instrumental müayinələrə 20% endirim müvafiq sənədləri təqdim etməyi unutmayın. Ünvan, Xalqlar Dostluğu metrosunun yanı. Telefonlar 012 949 012 570 20 20. Verilişimizin növbəti sponsoru saç dökülməsi əleyhinə
təbii vasitə olan Biosens saç şampunlarıdır. Bu şampunların tərkibi əsl bitki tərkiblidir və nəzərinizə çatdırmaq istəyirəm ki, bu şampunlarda heç bir kimyəvi qatqı, kimyəvi tərkib yoxdur. Və əgər sizin saçlarınızın tökülməyinin səbəbi hər hansı bir xəstəlik deyilsə, siz bu şampunlardan istifadə etməklə sağlam və parlaq saçlara sahib ola bilərsiniz. Verilişimizin digər sponsoru Bello yuyucu vasitələridir. Bello yuyucu vasitələri əsl Azərbaycan keyfiyyəti olmaqla yanaşı sizin şəxsi gigiyenanıza 100% zəmanət verir. Əllərinizi Bello maya sabunları ilə yuyun. Dərinizə xoş ətir və mükəmməl təmizlik bəxş edin. Bello, təravəti hiss edin. Bəzi uşaqlar var, bəzi yox, bəlkə də çox uşaqlar var ki, onların heç normal peyvəndləri də vaxtı-vaxtında olunmur. Və bunların bir sıra səbəbləri var, amma böyük bir səbəbləri də valideynlərin uşaqlara laqeyd yanaşması. Bir, ikincisi, valideynlərin uşaqlara peyvənd vurdurmağından qorxmaları, çəkinmələri. Sanki bu peyvəndlər vurularkən nə isə bir həmin bu xəstəliyi salmış olurlar. Bu qorxu valideynləri biraz çəkindirir və vaxtında elətdirmirlər. Bəzən isə bu uşaqlar nə vaxtsa bu xəstəliklərə düçar olurlar və çox ağır nəticələrlə sonlanır. Bax, bu məsələyə münasibətinizi istərdim bildirəsiniz. Bu həqiqətən də mövcud problemdir, yəni olan bir problemdir. Valideynlərin əsas qorxduğu peyvəndlərdəki vücud hərarətinin yüksəlməsi, yəni temperaturun çıxması və vücud hərarətinin yüksəlməsinə bağlı qıc olmalardan qorxurlar. Yəni, belə bir fikir var valideynlərdə. Temperaturu yüksələcək, sonra sudurqalar başlayacaq. Yəni, peyvəndlərdən ən çox qorxduqları səbəb budur. Ona görə də peyvəndlərdən biraz qaçırlar. Bir qrup valideyn də, mən uşağımın immun sisteminə müdaxilə etmək istəmirəm kimi bir şikayətləri var. Yəni, uşaq öz doğal yolu ilə xəstələnəcək və immun sistemini qazanacaq deyə fikirləri var. Bu, əlbəttə ki, hər ikisi də yanlış, səhv fikirdir. Ailələrə buradan söyləmək istədiyim şey, vaksinlərdən qorxmasınlar. Artıq peyvəndlərin, məsələn, əsas da göy öksürəyin yan təsirləri çoxdur. Yapı, yəni aşının uygulandığı yerdə qızarıqlıq, şişlik, peyvəndin olduğu gün ağrı, uşaqda yuxu pozuqluğu, yatanmadığı, temperaturu qalxdı. Bəzən təsadüfən temperatur yüksəklikləri sonrasında qıc olmalar həqiqət ola bilər. Biz buna febril konvulsiyalar deyirik, febril qıc olmalar. Hərarətə bağlı qıc olmalar, yəni bu aşıya bağlı deyil, hərarətə bağlı qıc olmalar. Yəni əslində peyvəndlərin olunması faydalıdır, mütləqə olunmalıdır. Çünki başqa türlü uşaqları qoruyan bir yöntəm yoxdur. Hətta mən sizə belə bir şey söyləyim, məsələn, yenə göy öskürək üzərindən misal çəkəcəm. Göy öskürək ilk 2 dozundan sonra %90'lıq bir qoruma sağlayır, ilk 2 dozundan sonra. Üçüncü dozundan sonra bu qoruma %98-100 olur. Bu Türk, yəni ümumi dünya bilim adamları, elm adamları oturub bunu düşünmüşlər. İlk 2 dozdakı sonrası %90'lıq, yəni %10'luq bir risk qrubu var ki, yaxalana bilər göy öskürək və göy öskürək həqiqətən müalicə olunması çətin və bəzən də ölümlə nəticələnə bilən bir xəstəlikdir uşaqlıq yaş qrubunda və özəlliklə 6 ayın altındakı uşaqlarda. Üçüncü doza qədər uşaqları qorumaq üçün yeni generasiya göy öskürək peyvəndlərini kəşf etdilər. Bu da nədir? Valideynlərin də göy öskürək peyvəndi olması lazımdır. Yəni, ikinci dozla üçüncü doz arasındakı uşaqları qorumaq üçün artıq valideynlər də göy öskürək peyvəndi olur. Yəni, valideynlərdən yoxa bilər, onsuz da 6 aylıq uşaq çox da çölə çıxardığımız bir uşaq yaş qrubu deyil. Ona görə də yəni, peyvəndlərdən qorxmasınlar. Yəni, peyvəndlər mütləq olunmalıdır və həqiqətən də faydası vardır və bir çox infeksiyon xəstəliklər üzərində qoruyuculuğu vardır. Ancaq desəm ki, yəni bugün bir peyvənd çıxmış, ondan qorxa bilərlər. Çünki bunun bilimsəl bir araşdırması yoxdur, uzun illər təcrübədən keçməmişdir. Mövcud protokolda, Təranə xanım söylədiyi kimi, sayılan peyvəndlər artıq illərdir dənənmiş, sınaqdan keçmiş, faydası görülən peyvəndlərdir ki, mütləq olunması lazımdır. Bir də onu da qeyd etmək istəyirdim ki, peyvəndlərin, yəni vaksin profilaktikanın effektivliyi bir sıra səbəblərdən asılıdır. Elə bəzən elə hal olur ki, valideynlər peyvəndin birinci, məsələn, üç dəfəli olmalıdır. Akadeyis peyvəndi, sonra hemofilio, influenza B tipli mikroblara qarşı peyvəndlər, polimiyelit peyvəndi. Əgər onların arasındakı interval
düzgün olmazsa, yenə də immunitet düzgün formalaşmır və vaksin profilaktikanın çox böyük əhəmiyyəti olmur. Ona görə də və yaxud da ki, vaksinin keyfiyyətsiz olarsa, yenə vaksin profilaktikanın əhəmiyyəti, effektivliyi aşağı olur. Yəni, bu məqamları hökmən vaksinasiya aparan zaman əməl eləmək lazımdır, düzgün yerinə yetirilməlidir, yəni mütəxəssis tərəfindən aparılmalıdır. Yeri gəlmişkən qeyd eləmək istəyərdim ki, bizdə Modern Hospital Klinikasının pediatriya şöbəsində təkcə vaksinasiya, yəni vaksinasiya və yaxud da ki, ambulator xidmətləri deyil, eyni zamanda stasionar xidmətləri, reanimasiya, uşaq cərrahiyyəsi kimi xidmətlər də yüksək səviyyədə göstərilir. Yəni, bizə müraciət edən hər bir pediatrik xəstə, istər ambulator, istər stasionar, istər reanimasiyon, istər cərrahi xəstələr yüksək səviyyəli yəni, xidmət görə biləcəklər. Yəni, sizdə bir pediatrik mərkəz var. Bəli. İstər onun profilaktikası olsun, istər diaqnostikası olsun, istər ambulator, istər müalicəsi, istər stasionar yatış, istər cərrahiyyəsi. Yaxud da ki, ambulator izləmə. Çünki bir yaşa qədər uşaqlarda çox vacibdir ki, biz yəni, hər ay uşaqların fiziki inkişafı, psixi inkişafı, istər yəni, uşaq nervpatoloqumuz var ki, biz uşaqları tam yəni, düzgün qayda protokola uyğun olaraq onların hər bir inkişafını, inkişaf mərhələsini düzgün izləyib və meydana çıxan kənara çıxmalara müdaxilə edib, onları düzgün vaxtında yəni profilaktika aparmaqla sağlamlıqlarına qovuşdura bilir. Mən Təranə xanımın da sözünə bir qeyd etmək istəyirəm. Bizim klinikamız pediatriya üzərinə mərkəzləşmiş. Eyni zamanda bizdə pediatriya üzərinə 24 saat, həftənin 7 günü 24 saat açıq olan pediatrik təcili tibbi yardım vardır ki, istənilən günün istənilən saatında pediatrik xəstə qrupuna yüksək keyfiyyətdə hizmət verə bilər. Yəni, həqiqətən, bəzən gecə bir problem olur uşaqda, gecə saat 2-də, 3-də. Məsələn, valideyn düşünə bilər ki, görəsən, mən uşağıma indi hansı xəstəxanalar bağlıdır, amma Modern Hospitalda 24 saat pediatr var. Valideynlər gələ bilər ki, bir neçə biz xəstəxana gəzmişik, heç birində, heç bir özəl xəstəxanada pediatr xidməti yoxdur, son nəticədə gəlib bizə müraciət ediblər. Bu, həqiqətən, sizdə bu işin düzgün qurulmağının bir nəticəsidir. Əlbəttə, məhz ona görə də mərkəzlərin göstəriciləri kiçik xəstəxanalara görə niyə üstündür? Çünki orada A-dən Z-yə qədər hər bir xidmət var, hər hansı bir profildə olsun. İstər onun terapiyası olsun, istər diaqnostikası olsun, istər stasionar olsun, istər cərrahiyyəsi olsun. Modern Hospitalda da bir sıra digər özəl xəstəxanalardan fərqli olaraq məhz bununla seçilir. Yəni, mərkəzin olmağı, mərkəzin kompleks şəkildə fəaliyyət göstərməyi və burada çalışan mütəxəssislərin hamısının yüksək ixtisaslı öz sahələrində profesional həkim kimi olmağı. Həqiqətən bu sevindiricidir. Yəni, bizdə Azərbaycanda da bu mərkəz var. Bu cür, əgər kiminsə övladında bir problem varsa, heç bir çəkinmədən, ehtiyat etmədən Modern Hospitala, yəni dəyərli əllərə öz uşaqlarını əmanət edə bilərlər. Çox sağ olun. Çox həqiqətən maraqlı keçdi, amma əfsuslar olsun ki, bizə ayrılan vaxt sona çatmaq üzrədir. Və hörmətli tamaşaçılar, üzümüz sizə tutub bir daha studiyamızın bugünkü qonaqlarını sizə təqdim etmək istəyirəm. Studiyamızın bugünkü qonaqları Modern Hospitalın pediatrlarıdır, Təranə xanım Bağırova və Qabil Mürsəlov. Hər ikinizə studiyamıza təşrif buyurduğunuza və bu cür maraqlı söhbətinizə görə bizim tamaşaçılarımızı maarifləndirdiyinizə görə minnətdarlığımı bildirirəm. Və hörmətli tamaşaçılar, dəvət etdiyinizə görə biz sizə minnətdarıq. Çox sağ olun. Hörmətli tamaşaçılar, əgər sizin övladlarınızda hər hansı bir problem varsa, əvvəla xəstələnmədən öncə bu barədə daha ətraflı məlumat almaq istəyirsinizsə, məlumat məqsədi ilə, eləcə də əgər uşaqlar xəstələnərsə, bu xəstəliklərin yüksək səviyyədə müalicəsinə nail olmaq istəyirsinizsə, istər diaqnostik nöqtəyi nəzərdən, istər müalicəvi nöqtəyi nəzərdən və yaxud uşaqlarınıza fərqli olmayaraq ki, Modern Hospitalda doğulmayıb, həkimi orada deyil, peyvəndlər keyfiyyətli, dünya standartlarına cavab verən, protokol çərçivəsində fəaliyyət göstərən peyvənd qrupu da yəni, aparılır, peyvənd prosesləri də aparılır, müraciət edə bilərsiniz. Verilişin baş sponsoru Modern Hospital, sponsorlar Bella Yolcu vasitələri və Biosens şampunu. Bax belə, hörmətli tamaşaçılar, sağlıq olsunun bugünkü buraxılışı da bu cür sanacaq. Düşünürəm ki, bugün bizi ekran qarşısında izləyən valideynlərimiz kifayət qədər məlumatlandırıldılar. Yəqin ki, bu məlumatlandırmaq
həm biz tərəfdən savab oldu, eləcə də siz tərəfdən yüksək qiymətləndirilməlidir. Ona görə ki, bu əziyyət sizin övladlarınızdan ötürür. Övladlarınızdan müğayət olun, onların sağlamlığına diqqət yetirin, çünki onlar bizim gələcəyimizdir. Sağ olun, sağlıqla qalın. İnşallah gələn həftə görüşəcəyik.